Bu il bizim xarici siyasətimiz çox fəal olub və xarici siyasət istiqamətində hesab edirəm ki, yeni önəmli addımlar atılıb və ölkəmizin beynəlxalq nüfuzu daha da artıb. Nəticələr arasında əlbəttə ki, qoşulmama hərəkətindəki uğurlu sədrliyimizi qeyd etmək istərdim. Bizim sədrliyimiz bildiyiniz kimi bir il uzadılıb 2023-cü ilə qədər və yekdil fikirlə. Bu, onu göstərir ki, ölkəmiz 120 ölkə arasında çox böyük nüfuz qazanmışdır və bizə olan inam bu illər ərzində daha da artmışdır. Və biz də məsuliyyətli ölkə olaraq və qoşulmama hərəkatının fəal sədri olaraq bu təsisatın institusional inkişafına da böyük töhfə vermişik. Və önəmli addımlardan biri bu il Bakıda keçirilmiş qoşulmama hərəkatının parlament şəbəkəsinin toplantısı idi və parlament şəbəkəsinin yaradılması idi. Və Bakıda keçirilmiş bu önəmli tədbir bir də göstərdi ki, bu hərəkatın çox böyük potensialı var. Həmrəliyi dərinləşdirmək, əməkdaşlığı genişləndirmək üçün və qarşılıqlı beynəlxalq dəstək üçün bu çox önəmli platformadır. Bu bizim təşəbbüsümüz idi və bu təşəbbüs artıq özünü real həyatda göstərir.